Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Kiyev meri Vitali Klitschko Ermənistana dəvət olunub. Global Info az xəbər verir ki, bu barədə məlumat Ermənistanın Nornork rayon administrasiyasının Facebook səhifəsində yer alıb. Məlumata görə Klitschkoya dəvət məktubunu bu rayon administrasiyasının rəhbəri Ukraynaya səfəri zamanı verib. Dəvətin İrəvan meri Tigran Avinyanın adından yazıldığı bildirilib. Qeyd edək ki, Klitschko Rusiyaya qarşı kəskin baxışları ilə seçilən siyasətçilərdəndir. Volodimir Zelenskinin hakimiyyətə gəlməsindən sonra siyasətdə populyarlaşan Klitschko uzun müddətdir mer vəzifəsini icra edir. Ermənistan rəsmiləri son bir neçə ayda Ukrayna ilə əlaqələri genişləndirməyə başlayıblar. Buna şəraiti həm də Rusiya ilə pozulan münasibətlər yaradıb. Cari ilin əvvəlində Ermənistanın hökumət yönlü media orqanları Ukrayna prezidenti Volodimir Zelenskinin apreldə İrəvanı ziyarət edəcəyi barədə məlumat yaysa da, sonradan rəsmi Kiyev bu iddiaları təkzib edib.